Dəriyə düzgün serumu seçmək çox önəmlidir. Çünki hər dəri problemi fərqlidir və hər serumun işi ayrıdır. Gəlin birlikdə düzgün seçim edək. Kollagen serumu qırışlı və sallanmış dərilər üçün. Kollagen elastikliyi artırır, dərini sıxlaşdırır, qırışların görünüşünü azaldır. Dəriyə daha dolğun, daha cavan bir görünüş verir və ən əsası dərinin strukturunu gücləndirir. Əgər siz də güzgüyə baxanda fərq hiss etmək istəyirsinizsə, indi başlamağın vaxtıdır. Hialuron turşusu quru və susuz dərilər üçün. Dəriniz quruyur, dartılır, makyaj yaxşı oturmur, dəri susuz qalır. Hialuron turşusu dərini dərindən nəmləndirir, quruluğun qarşısını alır, dərini daha dolğun göstərir və qırışların görünüşünü azaldır. Nəticədə nəmlənmiş və təravətli dəriyə sahib oluruq. C vitamini serumu ləkəli və solğun dərilər üçündür. Dəriniz solğun görünür, ləkələr sizi narahat edir, dərinin rəngi bərabər deyil. Bunun səbəbi vitamin çatışmazlığıdır. C vitamini serumu dərinin tonunu bərabərləşdirir, ləkələrin görünüşünü azaldır, dəriyə parlaqlıq verir və daha canlı bir görünüş yaradır. Üçü birlikdə olanda nə olur? Dəri parlaq olur, nəmlənir və möhkəm olur.